Selamlar. Deməli, filmə qeydiyyat olmaq istəyən insanlar üçün çəkirəm videonu. Bilmirəm indi inşallah ki, başa düşməsəz, yəni ətraflı sualınız olsa mənə yazarsınız WhatsApp-dan, sizə başa salaram ətraflı. Deməli, firmada mən sizə belə deyim də qısaca. Firmaya gəlirsiniz, heç bir yəni işi olmayan, heç bir pul olmayan adam da gələ bilər. Firmaya gəlirsiniz, qeydiyyat olursunuz, yəni nə istəyirsiniz, 210 manat dəyərində götürürsünüz, bir ay içərisində aparırsınız, satdığınızı satırsınız, satılmayan məhsulu gətirirsiniz, geri qaytarırsınız, satılan məhsulunuzu ödəməsini bir ay içərisində edirsiniz. Əlavə bizdə hədiyyələr olur, kampaniya hədiyyələri, məşhur elektron əşyalara hədiyyələri və sizdə yəni maaş da olur. Belə yəni mən sizə deyim ki, firma sizi qazandırır. Nə baxımdan? Tutan başqa firmaya getdiniz. Siz əlinizdəki pulunuzu da, yəni bilim 50 manat, 100 manat, indi baxırıq 300 manat və s. əlinizdəki pulu da qoyursunuz ora, nağd şəkildə alırsınız. Satılmasa da əlinizdə qalır, batır. Yəni o pul da gedir, satılmır, qalır, sizi firmadakı bonuslarınız da silinir. Ancaq bizdə elə deyil. Firma sizə o baxımdan şərait yaradır ki, gəlin istədiyiniz məhsulu götürün 210 manat dəyərində. Lap birinci ay üçün 210 manatdır. İkinci, üçüncü aylarda art-arta gedir təbii ki bu. Gəlib istədiyiniz məhsulu neçə şəkildə götürürsünüz, heç bir pulsuz vəsaitsiz götürürsünüz, bir ay içərisində aparırsınız, göstərirsiniz, satdığınızı satırsınız, satılmayan məhsulu isə gətirirsiniz, firmaya geri qaytarırsınız. Satdığınız məhsulun ödəməsini bir ay içərisində edirsiniz. Yəni burada gecikdirmək olmaz əlbəttə ki, çünki firmada bu müştərilər sayəsində işləyə bilir. Yəni ödəmə olmalıdır ki, qaytarışlar olmalıdır ki, firma işləyə bilsin, mal gətirə bilsin. Heç nə, yəni o baxımdan sizə çox yaxşı şərait yaradır ki, neçə şəkildə, yəni heç bir pul qoymursunuz, heç bir pul itirmirsiniz, gəlirsiniz, götürürsünüz, aparırsınız, satırsınız, satılmayan da olsa geri qaytarırsınız. Yəni burada heç bir şey qorxmaq və s. Lazım deyil. Həqiqətən də çox yaxşı işdir və çox insanlar var ki, deyir, çox sağ olun, yəni bizə bu şəraiti yaratdığınız üçün. Və firmada itirəcəyiniz heç yoxdur, əksinə qazanacaqsınız ki, mən sizə onu qısaca deyim. Deməli, siz burada yəni gəlir həqiqətən də əldə eləmək çox rahatdır. Yəni siz satdığınız məhsulların üstünə qoyduğunuz puldan gəlir əldə edirsiniz, maaşdan əldə edirsiniz. Bonus hədiyyələriniz olur ki, onu satıb da əldə eləyə bilərsiniz və kosmetika hədiyyələrini də əldə eləyə bilərsiniz. O baxımdan çox rahatdır. Əlavə də qeydiyyat olmaq üçünsə bizdə yəni firmada qeydiyyat şərtləri mən sizə deyim, əsas onlardır. Yəni əgər onlar var, buyurun, yəni gəlin qeydiyyat olun və istədiyiniz məhsulu, hansı məhsulu istəyirsinizsə də seçib götürə bilərsiniz. Qeydiyyat üçün əsas şərt odur ki, gərək öz eviniz olsun. Çünki kirayə qalanlara bilirsiniz də, adicə kreditdə nəsə götürəndə də kirayə qalanlara yəni biraz vermirlər. Kirayə qalanlar sadəcə nağd şəkildə işləyə bilər. Reklam ilə paylaşıb gəlib nağd şəkildə ala bilərsiniz və nağd şəkildə alanda da sizə endirimlər olur. O baxımdan sizə sərf eləyir ki, endirimdən qabağa düşürsünüz. 10%, 20% endirimlər. Amma yəni belə nisi alanda indirim olmur. Deməli, qeydiyyat olunan zaman sizdən əsas şərt odur ki, gərək öz eviniz olsun. Öz eviniz yoxdursa, yeni nağd şəkildə qeydiyyat olursunuz, götürürsünüz. Və öz ev nömrəniz olmalıdır. 3 ədəddən ev nömrəsi verməlisiniz. Qohum ev nömrəsi ancaq. Yəni, qonşu, rəfiqə və s.